Kəpəzin övdə Səmayla qarşı keçirdiyi son oyun zamanı diqqət çəkən, bəlkə də oyundan daha çox danışılan məqam məs stadionun ot örtüyü barədə oldu. Yeni salınmasına rəğmən saralan meydançanın durumu heç də birmənalı qarşılanmadı. Formalaşan fikir stadionun yaşıl olmalı onun hissəsinin yararsız hala düşməsi ilə əlaqəlidir. Deyilənlər əməkdaşlarımız üçün də maraqlı olduğundan real vəziyyəti ilə şəhərin mərkəzi arenasında olmaqla öyrənlər izləyəcək. Qazonun ürəyəşən olmaması Azərbaycan Premyer Liqasının 28-ci turunda Kəpən səbaili qarşılaşmasından sonra ortaya çıxdı. Ələxsus da meydançanın ot örtüyünün futbolçuların texniki keyfiyyətlərini istənilən kimi nümayiş etdirməyə imkan vermədiyi barədə söz-söhbət yayıldı. Bunu qazonun keyfiyyətsiz olması ilə də əlaqələndirdilər, yaxşı qulluq edilməməsi ilə də. Hazırda ot örtüyünün vəziyyətini yaxşılaşdırmaq üçün iş gedir. Meydança havalandırıldıqdan sonra yenidən toxum səpiləcək. Sahəyə gübrə və lazımi dərmanlar veriləcək. Amma qazona qulluq edən şirkətin mütəxəssisi problemi təbii amillə bağlayır. Bu ilə qədər siz də bilirsiniz ki, burada heç bir şey problem olmayıb. Amma bu il həddindən artıq iqlim sərt olduğundan, e, temperaturun 0-dan aşağı düşdüyü vəziyyətdə bax İqlim dəyişikliyi faktor rol oynadı. Nəticə olaraq da biz şirkət olaraq əlimizdən gələn maksimum əlimizdə dünya praktikasına uyğun nə lazımsa eləmişik. 3 gündür burtayıq biz. 3 gün müddətində biz görürük ki, 3 gün bundan əvvəl bura soyuq idi. İndi isinə havalar qızır və nəticə olaraq da nəticə olaraq da bu temperaturun qalxması bu stadionun vəziyyətinin yaxşılaşdırmağa doğru gedəcəkdir. Qazonla bağlı problemə görə Kəpəzin Turantovzla növbəti ev oyununun Gəncədə keçirilməmə ehtimalı da var. Amma Sarı göylər bir mənalı olaraq Qərb derbisinə, Doğma Azarkeşləri qarşısında çıxmaq niyyətindədir. Kəpəz futbol klubu olaraq ev statusunda olan oyunlarımızı Gəncədə şəhər stadionunda keçirmək istəyirik. Yəni fikrimiz bunda qəti idi və biz Azarkeşlərimiz önündə oynamaq istəyirik. Çempionatı bütün hallarda Gəncədə başa vurmaq istəyirik. E, o törtüyün vəziyyətinə bağlı şirkət tərəfindən işlər görülür və çalışırlar ki, növbəti ev oyunumuza kimi stadionun vəziyyəti, daha doğrusu o törtüyün vəziyyəti normal səviyyəyə gəlsin, satsın. Yəni klubumuzun mövqeyi ondan ibarətdir ki, biz elə qarşıdakı Toronto ilə Torontosla qərb derbysini də Gəncədə keçirmək istəyirik. Kənarda bir yerdə oynamaq fikrimiz yoxdur. Kəpəz Toronto ilə 30-cu tur çərçivəsində aprelin 15-də qarşı-qarşıya gələcək. Oyunadək 10 gün var və otortuuna xidmət edən şirkət Var gücü ilə çalışır ki, qarşılaşmaya qədər qazon normal vəziyyətə düşsün. Orxan Cəfərzadə, Rüfət Vaqifoğlu Gəncə.